Davam edirik. Bakının 9 rayonuna içməli suyun verilməsi bərpa olunub. Su Ehtiyatları Agentliyinin mətbuat xidmətindən bildirilib ki, avqustun 12-si gecə saatlarının Oğuz, Qəbələ, Bakı su xəttində aparılan təmir bərpa işləri tamamlanıb. Suyun əvvəlki rejimdə bərpası mümkün olub. Qeyd edək ki, bir neçə gündür paytaxtın Yasamal, Səbail, Nəsimi, Binəqədi, Sabunçu, Xəzər, Suraxanı, Ramana, Pirallah rayonlarına suyun verilməsində dəyişiklik edilib.